Hər kəs bir daha salamlayıram. Şirkət haqqınızdakı fəaliyyətlər haqqınız məlumatınız var, mən də bilirəm. Xülasə mən də istəyərdim ki, bizim gələcək fəaliyyətimiz haqqında sizə məlumat verim. Deməli, Infipro Distribution şirkəti təsis olunubdu. Həm VC, həm də belə deyək də, private investisiya məsələləri burda nəzərdə tutulubdu və biz şirkətdə yeni trendlər yaratmağa çalışırıq. Startap dünyası həqiqətən də mənim üçün yenidir, amma böyük biznesdə uzunmüddətli təcrübəm vardı. Biz nə istəyirik? Biz istəyirik ki, artıq startaplar təqdim olunan startaplar startaplar strukturlaşdırmış və qurulmuş şəkildə təqdim olunsun. Yəni artıq belə deyək də, köhnə qaydalardan çıxıb yeni, innovativ, modern versiyalarda təqdim olunsun ki, bizə biz də onların üzərində belə deyək də, lazım olan işləri görüb onları bildiyimiz qədər və gücümüz çatən qədər belə deyək, yatırım edək. Əlbəttə ki, layihələr maraqlı, gözəl layihələr ola bilər, amma nəzərdə tutulmalıdır ki, söhbət biznes sferasından gedirsə, inkişafdan gedirsə, inkişaf investisiyasız ola bilməz. Ona görə də biz artıq belə deyək ki, gəlir gətirən startaplara daha çox üstünlük verəcəyik. Bu da normaldır. Gələcəkdə düzdür, bunların elə deyək, dəstəyin təşkilatı olaraq nəsə başqa köməkçi bir startaplar ola bilər, amma üçün növbədə biznesmen kimi yanaşıb gəlir gətirən startaplara üstünlük verəcəyini bildirmək istəyirəm. İcrimiz bir o qədər də asan keçməyib, hər kəs bilir, siz hətta məndən daha yaxşı bilirsiniz, düşünürəm ki, və bu startap sferasında Azərbaycanın ümumiyyətlə bu sferə gənc sferə olduğu üçün xarici dən investorların gəlməyi və xarici təcrübələrin paylaşılmağı, xarizdən öyrənməyimizdə böyük fayda görürəm. Hansının üzərində biz çalışırıq və xarixdən investisiyalar cəlb etməyə də çalışırıq. Bildiyiniz kimi dövlətin dəstəyi sözün əsl mənasında yüksək səviyyədədir. Yüksək texnologiyalar parkı İKT fondu ilə birgə əməliyyat birgə fəaliyyət göstərir və biz də bu işdə öz töhfəmizi verməyə çalışırıq ki, həm fonda yardım edəy, həm də yüksək texnologiyalar parkına. İnvestisiya nöqteyi-nəzərdən bir daha bildirmək istəyirəm ki, keçənlə baxanda startaplara belə deyək də onların investisiyalarının artıq gəlirləri və ümumi məbləğlər, ümumi revenue-lar artmaqdadır. Bu tendensiyanı bir növsüz müşahidə etmiş yoxsa yox, bizdə statistik rəqəmlər var. Hansıları ki, əsaslanaraq danışa danışırıq. Biznes planları, biznes planları bizim şirkətimizin bir profili olur ki, bu biznes planları reallığa uyğunlaşdıraq və əcasd eləyək, ingilis dilinə desə, bu biznes planlarının adjustment ilə məşğuluq ki, hansı ki, belə deyək, bu növbədə sizə startapçılara yardım etmək istəyirik pravit public partnership məsələləri də nəzərdə tutubdur. Məsəl üçün xarici bazarlardan, xarici investorların danışmışdığıan qeyd etmək istəyirəm ki, Manaz haqqında məlumatı var, kifayət qədər Manaz artıq bu il Türkiyə bazarına daxil olmaqdadır. Bu nə deməkdir? O deməkdir ki, bu sfera Azərbaycanda inkişaf verir və Azərbaycan startapları artıq xaricsdə tanınmağa başlanır və belə deyək, bu həqiqətən də qürurverici bir olaydır və düşünürəm ki, bu hətta gəlirlə də olacaqdı. Düzdür, kifayət qədər. Yəni gözləntilərimizdən daha çox gəlir olmalıdır. IPO məsələsi, Golden Pay şirkət haqqında da yenə də hamınız məlumatı vardı. Azərbaycan da demək olar ki, analoq olmayan bir sistemdir. Hansı ki, bu illəri inşallah qismət olsa IPO olunacaqdı və belə dəyək, bunun artıq cəmiyyətdə doğurduğu rezonansı və cəmiyyətin reaksiyasını biz hamımız görüb biləcəyik. Yəni ki, insanlar nə qədər maraqlıdır bunlar, bu hamısı bilinəcəkdi. Hər halda bizim də özümüz ə bəzi məlumatlarımız əvvəlcədən var, araşdırmalar etmişik. Müəyyən bir şeylər bizdə bilirik. Bir də qeyd etdim, yəni visionumuz, şirkətin visionu budur ki, xariciyə çıxaq, böyük bazarlara çıxaq, böyük bazarlarla yəni birgə fəaliyyət göstərərək müəyyən bir işlər quraq birgə. Likvidliyi gətirmək lazımdır bu biznesə. Bunu hər kəs bildi ki, artıq likvid olmalıdır bu biznes ki, gəlir də gətirsin. Ə, Əllər mənim yaxşı prezantasiyası da qəşəng bir moment qeyd elibdi. 2015 üçün bull market məsələsi. Yəni biz artıq yuxarı gedən upgoing trendlərdə həm trend yaratmağa, həm də bu trendləri dəstəkləməyə, həm də o trendlərin istiqamətinə inkişaf eləmək istəyirik. Yəni ümid edirəm ki, burdakı bütün gənc yoldaşlar bütün enerjisini sərf eləyəcəklər. Mən bu istiqamətdə biz də dəstək olacağıq buna. Və son olaraq Mən deyirdim ki, startap terminini Azərbaycana gətirmiş Elvəsov yeni bir termin e, icad eliyibdi. Adı da Non-stop innovate and maneuver ko'yubtu. Ya yəni, nə dayanmadan yeniləşmək, inkişaf etmək və manevr etmək. Bu üzüm şirkət öz haqqında, gələcək fəaliyyətimiz haqqında xülasə məlumat idi. Düdamızı salamlayıram. Məmnun oldum. Əlaqə telefonları və sarray vəsaitli məlumatlar hamızda yəqin ki olacaqdır. Sağ olun.